Salam aleykum. Deməli, burada mis SO2 sulfat suda elektroliz edilir. Mis üstəgəl oksigen üstəgəl H2SO4. Tez əmsallaşdırmaq üçün suyun qabağına 2 yazırıq. Hidrogen 4 dənə oldu, bura 2 yazıram. SO4 2 dənə oldu, bura 2 yazıram, bu da 2 oldu. Deməli 11,2 litr oksigen, bu da yazıram 22,4. Əvvəlcə görək bu nə qədər sərf olunur. Bura yazıram 320. Deməli 11,2-ni vururam 320-yə. Bölürəm 22,4-ə 160 qram sərf olunur. 180-in 160-ı getdi, qaldı 20 qram mis 2 sulfat. Sonra su nə qədər elektroliz edilir, onu tapırıq. 11,2-ni vururam 36-ya bölürəm. Deməli 22,4-ə 18 də bundan getdi. 400-dən də 18 çıxanda 382 qram da deməli su eləyir və burada təzə bir maddə alınır 196 qram. 11,2-ni vururam 196-ya bölürəm 22,4-ə. Bu da 98 qram deməli H2SO4. Ümumən bunlar 98 üstəgəl 382 üstəgəl 20 500 eləyir və 500-ün 20-si 20 bölünsün 500 vurulsun 100 20 böl 500 vurulur 4% deməli duzun kütlə payı olacaq.